ən qiymətini tapın 3y üstə gəl, 7 kiçikdir 2y və 4y üstə gəl, 8 böyükdür -48 Hər iki bərabərsizliyin şərtini ödəyən y qiymətlərini tapmalıyıq. Hər iki bərabərsizlikdə y-nin qiymətlərini tapmağa çalışaq. Burada və yazıldığını unutmayın. 3y + 7 < 2y. Sol tərəfdə sadəcə y-ı saxlamağa çalışaq. Buradakı 2y-dan azad olmaq üçün hər iki tərəfdən 2y çıxa bilərik. Hər iki tərəfdən 2y çıxırıq. Sol tərəfdə 3y - 2y, yəni y alınır. Üstəgəl 7 kiçik idi. 2y - 2y. Burada heçnə qalmır. Buradan 0 alınır. Buradakı 7-dən azad olmaq üçün hər iki tərəfdən 7 çıxa bilərik. Hər iki tərəfdən 7 çıxırıq. Sol tərəfdə y + 7 - 7 alınır. Bunlar islah edilir. y kiçik idi. 0 - 7, yəni -7. Bu şərtlərdən bir idi. Bərabərsizliklərdən birinin şərtini tapdıq. Digər bərabərsliyə nəzər salaq. 4y + 8 > -48. Sol tərəftəki 8-dən azad olmağa çalışaq. Hər iki tərəfdən 8 çıxırıq. Sol tərəfdə sadəcə 4y qalır. Çünki bunlar islah edilir. 4y > -48 - 8. Burada başqa bir mənfi 8 var. 48 / 8 e, = 6. Burada -56 alınır. Bir tərəfdə sadəcə y-ni saxlamaq üçün hər iki tərəfi müsbət 4-ə bölə bilərik. Müsbət ədədə böldüyümüzdən bərabərsizliyin işarəsini dəyişmirik. Hər iki tərəfi 4-ə bölürük. y > 456 yoxsa -456? Baxaq. 40 = 10 * 4. Burada 16 var. 14 * 4. y -14-dən böyükdür. Doğrudur. 4 x 10 = 40. 4 x 4, 4 = 16. 56 alınır. y > -14 və y < -7. Hər iki bərabərsizliyin şərtini ödəyən qiymətləri tapmalıyıq. Burada bir ədəd oxu çəkək. 1 ədəd oxu çəkirik. Burada -14-ü qeyd edək. Mənfi -13, 12, 11, 10, 9, 8, 7. Bu -7-dir. -6, 5, 4, 3, 2, 1. Bu 0-dır. Müsbət ədədləri də qeyd edək. Bütün y qiymətləri -7-dən kiçikdir. -7-yə nəzər salaq Mənfi -7 cavaba daxil deyil. Odur ki, -7-nin ətrafına çevrə çəkə bilərik. -7-dən kiçik. Burada sadəcə bir bərabərsizlik olarsa, bunu sola doğru davam etdirə bilərik. Burada başqa bir bərabərsizlik də var. y -14-dən böyük olmalıdır. -14-ün ətrafına da çevrə çəkməliyik. Bundan böyük qiymətlərə nəzər salmalıyıq. Burada başqa bir bərabərsizlik olmasa, bunu davam etdirə bilərik. y-nin qiymətləri hər iki tərəf bərabərsizliyin şərtinə ödəməlidir. y -7-dən kiçik, -14-dən böyük olmalıdır. Bu cavabı yoxlaya bilərik. Bəzi qiymətlərə nəzər salaq. İlk olaraq -10 qiymətinə baxaq. 8, 9 bu -10-dur. Bu doğru cavabdır. Yoxlayaq. 3 * -10 ^ 7 2 * -10-dan kiçik olmalıdır. Mənfi -30 + 7 = -23. Bu -20-dən kiçikdir. Doğru cavabdır. Mənfi -10 bu bərabərsizliyin də şərtini ödəməlidir. 4 * -10, yəni -40 + 8. Mənfi -40 + 8 -48-dən böyük olmalıdır. Mənfi -40 + 8 = -32. Müsbət istiqamətdə 8 vahid artım var. Burada daha az mənfi cavab alınır. -30 ki -48-dən böyükdür. Daha az mənfi cavab alınır. Doğru cavabdır. Mənfi -10 doğru cavabdır. İndi isə başqa bir qiyməti yoxlayaq. 0 doğru cavab olmayacaq. Bu həllər çoxluğuna aid deyil. Yoxlayaq. 3 * 0^7 cavab 7-yə bərabərdir. 7 0-dan kiçik deyil. Odur ki, burada 0 olmağı bərabərsizliyin şərtini ödəmir. Burada -15 olduğunu fərz edin. Bu zaman bu bərabərsizliyin şərti ödənilmir. Yəni bu cavab doğru deyil. Ümid edirəm anladınız.